Salam uşaqlar, bugünkü yeni mövzumuz esseri Türkiyə Şərqi Avropa ölkələri 2-ci Dünya Müharibəsindən sonraki dövrdə mövzusudur. Planımız esseri 2-ci Dünya Müharibəsindən sonraki dövrdə, Şərqi Avropa ölkələri 2-ci Dünya Müharibəsindən sonraki dövrdə, Türkiyə 2-ci Dünya Müharibəsindən sonraki dövrdə, 2-ci Dünya Müharibəsindən sonraki dövrdə mədəniyyət. Bilirik ki, 1939-45-ci illəri əhatə edən 2-ci Dünya Müharibəsindən Rusiya qələbə ilə çıxdı. 9 may qələbə günü bu Rusiyanın 2-ci Dünya Müharibəsində qələbəsi idi. 2-ci Dünya Müharibəsindən qələbəsi ilə çıxmasına baxmayaraq, ümumiyyətcə dövlətin iqtisadiyyatı çökmüş vəziyyətdə idi. Yəni, bilirik ki, müharibədən çıxan ölkə nə qədər qələbə ilə də müharibəni başa vursa, onun iqtisadiyyatına çox böyük zərbələr dəyir. Rusiyanın da iqtisadiyyatı, kənd təsərrüfatı ümumiyyətən çökmüş vəziyyətdə idi və bunları bərpa etmək üçün müəyyən işlər görülməli idi. 1945-1946-cı illərdə dövlətin sosial, ümumiyyətən SSR-nin, Rusiya yox, SSR-nin iqtisadiyyatının sosial vəziyyətini, siyasi vəziyyətini dirçətmək üçün müəyyən tədbirlər görüldü. Bu dövrdə Stalin hakimiyyətdə idi və totalitar rejim dediyimiz o rejim hökm sürürdü. Stalin ölümü 1953-cü il martın 5-i, bunun ölümündən sonra hakimiyyətə Nikita Xruşov gəldi. Nikita Xruşovun hakimiyyət illəri 1953-1964-cü illərdə nisbətən o totalitar rejim yumuşaldı və əhaliyə qarşı ümumiyyətən bu SSR-i dövlətlərinə, xalqlarına qarşı müəyyən yumuşaqlıq hiss olundu görülən işlərdə. Xruşovun gördüyü ən əsas belə deyək ki, atdığı addım nə idi? Amerikaya çatmaq, onu ötüb keçmək. Hətta bu Stalin də əslində qalanda ideyası idi ki, bütün ölkələrdən irəli keçmək. Xruşov hakimiyyətə gəldikdən sonra 1954-cü ildən xam torpaqların istifadəyə verilməsinə başlandı. 59-cu ildə ilk dəfə kolxozçulara pasport verildi, onlara pensiyalar kəsildi. Ümumən, əhalinin vəziyyətinin yaxşılaşdırılması üçün çox böyük tədbirlər görüldü. Xruşovdan sonra hakimiyyətə 1964-1982-ci illərdə hakimiyyətdə olan Brejnev gəldi. Brejnevin hakimiyyət illərində Xruşovun o mülayimləşdirmə siyasəti tam demək olar ki, aradan vaxtı, hətta Stalinə çatmasa belə, Stalinə yaxın bir, belə deyək də, o yürütdüyü siyasətə yaxın bir siyasət yürüdülməyə başladı. Brejnevin hakimiyyət illərində də çox qəti qanunları olan komünist rejimi hökm sürməyə başladı. Bundan sonra hakimiyyətə 1982-ci il, 1991-ci illərdə hakimiyyətdə olan Qarbaçov hakimiyyətə gəldi. Azərbaycan tarixini də yadımıza salsaq, görərik ki, həmin dövr Azərbaycan üçün də, yəni Qarbaçovun hakimiyyətdə olduğu illər Azərbaycan üçün də heç də xoş yazılmayan bir səhifələrdir. Yenidən qurma prinsipləri ilə hakimiyyəti yürütməyə çalışan Qarbaçov SSR birliyini dağıtmağa çalışırdı və ona da nail oldu. Onun hakimiyyət illərində dağıldı ümumiyyətən SSR-i. SSR-nin dağılmasında Dağlıq Qarabağda başlanan o separatçılıq hərəkatı ki var idi, o böyük rol oynadı SSR-nin dağılmasında. Sovet rəhbərliyi 91-ci ildə SSR-ni qoruyub saxlamaq üçün müəyyən tədbirlər gördü, belə deyəsək çıxışlar oldu. Avqust çevrilişi adlanan bir çevriliş baş verdi. Həmin dövrdə Qarbaçov belə deyəsək şəhərdən kənardaydı və onun şəhərdən kənarda olmasından istifadə edən, onun ən yaxını olan Yanayevin başçılığı ilə bir çevriliş baş verdi. Hansı tədbirlər olsa belə istədiklərinə nail ola bilmədilər və bu avqust çevrilişi də belə desək heç bir müsbət nəticə ilə başa çatmadı. Qarbaçov hakimiyyətdən salındı, hakimiyyətə Yeltsin gəldi. Yeltsinin hakimiyyət illərində 1991-ci il dekabrın 8-də Rusiya Federasiyası, Ukrayna və Belarusiyanın birliyi əsasında ittifaq müqaviləsi imzalandı. 1992-ci ildə bu ittifaq müqaviləsinə əsasən
Millətlər Təşkilatı yaradıldı. MDB adlanan həmin bu Millətlər Təşkilatına 1991-ci il 21 dekabrda Azərbaycan, Ermənistan, Belarusiya, Qazaxıstan, Qırğızıstan, Özbəkistan və Ukrayna birləşməsi müqavilələr imzaladılar bu dövlətlər arasında. Beləliklə, 1991-ci il dekabr ayının 25-də Qarbaçovun istifa verməsi ilə SSR tam dağıldı və Rusiya Federasiyası yaradıldı. Rusiya Federasiyasının ilk prezidenti isə Yeltsin oldu. 1991-1999-cu illərdə hakimiyyətdə olan Yeltsin. Yeltsinin hakimiyyət illəri desək o qədər də belə təmtəraqlı şəkildə yadda qalmayıb yanılmaq. 1999-cu ildə Polşa, Macaristan və Çexiya NATO-ya üzv qəbul olundu. Bu, SSR-nin dağılması ilə bərabər Balkan İmperiyası adlanan Yugoslaviya, Çexoslovakiya müstəqil dövlət birlikləri də parçalandı ayrı-ayrı dövlətləri. Yəni, SSR-nin dağılması bu Balkan İmperiyasına da öz təsirini göstərdi. 1994-96-cı illərdə Çeçenistan müharibəsi baş verdi. Bu müharibənin baş verməsi dövlətin iqtisadiyyatına və siyasi durumuna çox ağır təsir göstərdi və bu təsirin nəticəsi 1994-96-cı illərin nəticəsi 99-cu ildə Boris Yeltsinin istifa verməsi ilə nəticələndi və hakimiyyətə Vladimir Putin gəldi. Vladimir Putin'in hakimiyyət illəri nə ilə səciyyələnir? Dövlət iqtisadiyyatını ayağa qaldırmaq, beynəlxalq nüfuzu bərpa etməkdir Yeltsinin əsas məqsədi və ona da nail oldu. Dövlətin siyasi sabitliklə bərabər Rusiyanın ümumiyyətən dünya ixracatında oynadığı rol, əsasən neft-qaz məhsullarının dünya bazarında formalaşmasını, dünya bazarını bu şəkildə ələ alması ilə səciyyələnir Vladimir Putin hakimiyyətləri. 2014-cü ildə Kırımın Rusiya tərəfinə ilhaq edilməsinə görə Amerika Birləşmiş Ştatları və Avropa Birliyinə qarşı iqtisadi sanksiya tətbiq edilməyə səbəb oldu. Bu, Rusiya üçün heç də xoş bir nəticəsi olmadı. Keçək Şərqi Avropa ölkələrində baş verən hadisələrdən danışmağa. Şərqi Avropa ölkələrində bu dövrlərdə, yəni danışdığımız 90-cı illərdə, 91-ci illərdə baş verən hadisələr nə idi? Rusiyada baş verən hadisələr elə bu ölkələrə də öz təsirini göstərmişdi. Desək, müsbət təsir göstərmişdi, yalan deyərik. Həmin bu sovet rejiminə qarşı çıxışlar, totalitar rejimə qarşı çıxışlar ta 50-ci illərdən bu ölkələrdə özünü göstərir, yəni Şərqi Avropa ölkələrində özünü göstərməyə başlamışdı. Yugoslaviya olsun, Macaristan olsun, Çexoslovakiya olsun bu ərazilərdə SSR-nin totalitar rejiminə qarşı çıxışlar belə ağır nəticələr verdi. Nəticələr nə oldu? Yugoslaviya münaqişəsi baş vermişdi. Bosniyalı müsəlmanlara qarşı soyqırımlar başlamışdı. Bu soyqırımların əsas nəticəsi nə idi? Sosial belə deyək, sisteminin dağılması nəticəsində Yugoslaviya ki, ayrı-ayrı ölkələrə parçalandı, regionlara parçalandı və regionlar münaqişələrlə qaynaşmağa başladı. 1991-ci ildə Yugoslaviyada bu müsəlman Bosniyalılara qarşı etnik-dini müharibələr başladı. 92-ci ildə Birləşmiş Millətlər Təşkilatı Yugoslaviyaya iqtisadi embargo qoydu, yəni qadağalar tətbiq etdi. Bunların və bir də burada müsəlmanların əlindən silahların alınması filan gətirib nəyə çıxartdı? Bu ərazilərdə soyqırımlara gətirib çıxartdı. Yəni
buradan istifadə edən serblər, millətçi serblər, orada yaşayan müsəlman, bosniyalı müsəlmanlara qarşı soyqırımlar törətdilər. Bunun ən ağır nəticəsi olan 1995-ci ildə Srebrenica adlı şəhərdə Bosniya müsəlmanlarına qarşı kütləvi soyqırım baş verdi. Təsəvvür edin ki, uşaqlar, burada əhalinin qırılmasına görə, kütlə sayına görə 2-ci Dünya müharibəsindən sonra ən böyük qırğın olan, yəni əhaliyə divan tutulan və insan ölümünə, tələfatına səbəb olan böyük bir soyqırım idi. 2015-ci ildə Birləşmiş Millətlər Təşkilatı bu hadisələr soyqırımı kimi tanınması təklifinə görə Rusiya veto qoydu. Yəni bu böyük bir soyqırım idi, dünya müsəlmanlarına qarşı olan bir soyqırım idi. Təəssüf olsun ki, tarixi vərəqlədikcə müsəlmanlara və o müsəlmanların içərisində başda Azərbaycan olmaqla bu soyqırımlarla biz çox tez-tez qarşılaşırıq, çox təəssüflər olsun ki, bu Azərbaycan üçün də və dünya müsəlmanları üçün də ən yaralı yerimizdir. Türkiyə haqqında danışsaq, 2-ci Dünya müharibəsi bitdi və bayaq dediyimiz kimi 45-ci ildə müharibə bitdi və bundan sonra Türkiyənin siyasi durumu hansı şəkildə idi? Bilirik ki, 1945-ci ilin fevralında Türkiyə, Almanya və Yaponiya müharibə elan etdi. Bunun səbəbində nə dururdu? Türkiyənin müharibəyə cəlb edilməsi və Türkiyənin müharibəyə qoşulmaqda əsas məqsədi nə idi? Birləşmiş Millətlər Təşkilatına üzvlüyə qəbul edilməsi üçün bir addım idi. Yəni, Türkiyə bu müharibəyə qoşulmaqda. Beləliklə, 45-ci il martında SSR-i Türkiyə ərazisi iddiası ilə irəli sürdüyünə görə müharibəyə başlanıldı. Götürək, müharibədən sonraki dövr Türkiyədə nələr baş verdi? Deməli, bu dövrdə, müharibə dövründə belə desək, 2-ci Dünya müharibəsində daxil olmasına imkan verməyən bir dövrdə İsmət İnönü hakimiyyətdə idi. İsmət İnönü müharibədən sonra nələr etdi? Ölkədə əmək nazirliyi yaradıldı, qapalı iqtisadi siyasətdən imtina edildi. İlk dəfə olaraq ölkənin qapıları xarici kapitallar üçün açıldı. Yəni bu İsmət İnönünün hakimiyyət illərində yürütdüyü siyasət idi. Bundan sonra İsmət İnönündən sonra hakimiyyətə Bülənd Əcəvit gəldi. Bülənd Əcəvitin hakimiyyət illəri, yəni 1950-60-cı illərdə baş verən siyasi durum nə idi? Türkiyə NATO-ya daxil olmaq üçün Koreya müharibəsində iştirak etməyə məcbur oldu. Türkiyə 1952-ci ildə NATO-ya daxil oldu və ərazisində Amerika Birləşmiş Ştatlarının hərbi bazasının yaradılmasına icazə verdi. Bu 50-ci illərdə Türkiyənin yürütdüyü siyasət idi. 1961-ci ildə Türkiyə konstitusiyasını dəyişməyə məcbur oldu. Müəyyən dəyişikliklər baş verməli oldu və bu dəyişikliyin əsas səbəbi nə idi? Çevrilişdən sonrakı dövrdə fasiləsiz hökumət böhranları ki baş verirdi, bu böhranları aradan qaldırmaq üçün baş verən dəyişikliklər idi. Yəni, konstitusiyada baş verən dəyişikliklər idi. ildə Kipr problemi yaranmışdı Türkiyədə. Türkiyə Kipri həm Yunanistanın, həm belə deyək, Türkiyənin ərazisi olaraq qəbul etmək istəyirdi. Ancaq Yunanistan isə bunu sırf Yunanistanın ərazisi kimi qəbul olunmasını istəyirdi. Buna görə də türklərlə Yunanlar arasında ixtişaşlar başladı. Kipr problemi əsası qoyuldu və bu problem yəni o dərəcəyə gəlib çatdı ki, türk qoşunları, yəni 60-cı illərdə orada Kipr'da yaşayan türklərə qarşı soyqırımlar başladı və bu soyqırımların qarşısını almaq üçün Türkiyə artıq ora ordu yeritməyə məcbur oldu. Çox böyük, belə desək,
təzyiqlərə məruz qalmalarına baxmayaraq Türk abu, yəni o təzyiqləri törədənlər kimlər idi? Amerika Birləşmiş Ştatları idi, İngiltərə idi, SSRİ idi. Bu adanın Türklərə qalmasına qarşı çıxan ölkələr. Buna baxmayaraq Türkiyə heç də öz fikrindən daşınmadı. Bayaq dediymişdim, Bülənd Əcəvid öz fikirlərindən geri durmadı. Bülənd Əcəviddən sonra hakimiyyətə 1980-ci illərdə çevriliş ki baş verdi, Turqut Ozal hakimiyyətə gəldi. Turqut Ozalın hakimiyyət illərində Türkiyənin iqtisadi möcüzəsi atası adı verildi Turqut Ozala. Çünki o, Türkiyənin iqtisadiyyatında çox böyük dönüşlər yaratdı. Yəni Turqut Ozal çox böyük dönüşlər yaratmışdı. Bundan sonra hakimiyyətə Süleyman Dəmirəl gəldi. Seçkilər zamanı Süleyman Dəmirəl 1993-cü ildə prezident seçildi. Tansu Çiller isə Türkiyədə ilk qadın başnazir olaraq seçilmişdi. 2002-2003-cü illərdə keçirilən seçkilərdə Ədalət və İnkişaf Partiyası qalib gəldi və burada Türkiyənin indiki prezidenti olan Recep Tayyip Erdoğan başnazir seçildi. 2003-2014-cü illərdə başnazir vəzifəsində çalışan Tayyip Erdoğan 2014-cü ildən Türkiyənin prezidenti olaraq tanınır və Türkiyənin prezidentidir və dünya ölkələri içərisində çox böyük hörmət qazanmış, rəğbət qazanmış prezidentdir. Türk oğludur və o Azərbaycan üçün də yürütdüyü siyasətdə çox böyük belə deyək də yaxşılıqlarını görmək mümkündür diqqətlə baxsaq. Müharibə